Axşamınız xeyirli olsun xanımlar və bəylər. 3 otaqlı mənzil axtarırdınız. Bu da 3 otaqlı mənzil. İdeal təmirli, keyfiyyətli bir gözəl mənzilimiz çıxıb satışa. Xırdalanın tam mərkəzində köhnə və yeni bazara piyada məsafə, prospekt yolunun kənarı. Xanımlar və bəylər, belə bir dənə geniş dəhliz hissəsi var. Yerlər istif olunub, seyf qapından təmin olunub. Burada yerləşir sanitar qovşağı, təmirlidir, gördüyünüz kimi, üst tavanı kimi ideal. Görürsünüz xanımlar və bəylər. Hamam sanuzellər ayrı-ayrılığındadır. Tam təmirli, Xırdalanın tam mərkəzində. Köhnə və yeni bazara piyada məsafə, burada yerləşir kladovka, evin artıq əşyalarını yığmaq üçün belə geniş giriş hissəsi var. Burada yerləşir bir yataq otağı, 3 yataq otağıdır. 3 otaqdan ibarətdir xanımlar və bəylər. Kvadratı 108 kvadrat. İdeal ev, ideal mənzil, Ekopark yaşayış kompleksi. Bir də mətbəxə baxın xanımlar və bəylər. Genişliyə baxın da mətbəxin səliqəli mebelə kimi, pərdəsinə kimi hamısı quraşdırılıb qaydasında da mətbəxdən də eyvana çıxışı var gördüyünüz kimi. 14 mərtəbəli binanın yerləşir ikinci mərtəbəsində lifti, suyu, qazı, işığı, bütün kommunallar mövcuddur. Burada isə yerləşir bizim gözəl, səliqəli belə qonaq otağımız. Bir dənə xahiş edirəm, oradan bir dənə genişliyi bir dənə çəkin. Qonaq otağının bir dənə genişliyinə baxın. Qonaq otağından eyvana çıxışı var. Xanımlar və bəylər, ikinci mərtəbədə yerləşir. Qiymət 185 min manat, 108 kvadrat, çıxarış da əldə. Xırdalanın tam mərkəzində. Tam mərkəzdə ev axtaranlar ekranı yaxın əyləşsin. Hər birinizlə sağollaşıram. Ekranı bəyənməyi unutmayın. Sağ olun, var olun.